Uzun illər ərzində biz çalışırdıq bu münaqişi, yəni dinç yolla həll edək və işğala dinç yolla son qoyaq. 28 il ərzində biz danışıqlar prosesinə güclü sadiqliyimizi nümayiş etdiririk, lakin biz onu dərk etdik ki, təsvir olsun ki, dinç yolla bu mümkün olmayacaqdır və biz özümüzü müdafiə hüququmuzdan istifadə etdik bu BMT-nin nizamnaməsinə uyğun olaraq hər bir ölkəyə şamil edilən hüquqdur və biz 3 il bundan öncə ərazilərimizi işğaldan azad etdik, işğala son qoyduq. Bir aydan biraz öncə biz suverenliyimizi tam şəkildə bərpa etdik bütün ölkə ərazisində. Təəssüflər olsun ki, beynəlxalq bizim beynəlxalq o təşkilatlar ki, bu münaqişəyə son qoymalıydılar, buna bu istiqamətdə heç bir nəticə göstərmədilər. Beynəlxalq İctimai BMT-nin 4 qətnaməsi Ermənistan qoşunlarının ərazimizdən tam dərhal və qeyd şərtsiz çıxarılmasını tələb edirdi. Lakin bu münaqişələr 27 il kağız üzərində qaldı. Biz şəhidlər verərək bu qətnamələrin icrasını təmin etdik. ATƏT-in bu məsələnin həllində mandatı var idi. Onun da nəticəsi sıfır oldu. Və bu isə Azərbaycan xalqının məyusluğuna səbəb oldu.